Bura Yasamal rayonu Bəşir Səfəroğlu 14 küçəsidir və burada yaşayan insanların bir qismidir. Və gördüyünüz kimi evlər də dağıdılıb. Bəşir Səfəroğlu 14-ün girişi çıxışı 1-dir. Bax buradan 10 ailəni, 10 sakini köçürdük. 5 dənə ailə orada qalmışıq. Nəyə görə, nə səbəbdən? Biz buradan giririk, çıxırıq uşaqlarını. Bu sökündü. Bax bu söküntülərin içində biz necə yaşayaq? Bizim körpələrimiz. Dünən Nurgün şirkətindən gəliblər, oranı dağıdıb töküblər. Bizim uşaqları hamını salmışıq evə ki, daş kəsək doludur. İndi biz burada nə tər yaşayaq? Nurgün şirkətinin üzvü gəlmişdi, Qasım müəllim. İcra hakimiyyətindən də Mehbaliyev gəlmişdi. Bizə dedi ki, narahat olmayın, biz sizi köçürdəcəyik. Çıxdı, getdi. Bizi sakitləşdirdi, çıxdı, getdi. Söküntü başlamamışdan qabaq. Söküntü başlamamışdan qabaq. Onun səhəri dedi ki, siz mənliyi döyürsünüz. 1000 manatdan istəyirsiniz, verək sizə. Mən 1000 manatdan xanım nə tər eləyim? 1000 manatdan mən necə alım? 7 baş küflət eybək. Mənim körpə balalarım var. Mən yaşlı qadınam. Mən necə, ne, 1000 manata mən, hələ bir mənə üstəlik məsləhətdə verir ki, 70 minə Yasamalda deyir, evlər çoxdur. Biz də qəzalı halda yaşayırıq bu ev burada. Mən əvvələrim xəstəri, allergiyalı uşaqlardır. Nəm, su, biraz dənə yağış yağacaq. Evlər su, evlər nəmin içində. Uşaqlar hamısı allergiyalıdır. 3 uşaq var, 3-ü də allergiyalıdır. Biz neyiniyək? Bizə deyirlər ki, sizə deyir 1500-dən, 1000 manatdan verin. Biz onunla nə alay, neyiniyək? Sabah 2 əsgər yola salacaq. 2 əsgər xanım yola salacaq, hə? Biz də hökumət üçün uşaqlarımızı böyüdürük də. Elə şey olar, bizə niyə beləmsin elə? Gəlsinlər, bizə də bir çarə qılsınlar da. 1500-ə biz harada ev ala bilərik? 1000 manata harada ev ala bilərik, hə? Elə şey olar. Bir dənə biri gəlsin, özündə olmayan biri gəlsin, girsin, bir dənə siqaret atsın, çəksin ora. O oradan başlayacaq yanmağa, bax buradan bax belə, başlayacaq yanmağa hamısı. Hamısı köhnə daşdır, taxtalardır, ağaclardır, gör nə gündədir. Bir dənə ora biri spiçka atsa, biri ağlı başında olmayan insanda, biri nəsə spiritli bir şey zat atsa, bu alı olansa nə olacaq? Gələcək bizim evlər, hamısı var evlər bitişikdir. Suyumuz da buradan gedir, bu həyətdən bir yerdən gedir. İndi bura uçulsa, kəsilsə, bizim su da kəsiləcək buradan. Ya bizə təzə liniya açılmalıdır, ya sökülməlidir. Buralar axır ki... Sizin də kompensasiyanız verilməyir. Hə, bu belə buradan gedir.